Baxın, açıq tox xətlər də var. Hal-hazırda şərait pisdir. Məcburi köçkün olan Rəsulzadə qəsəbəsinin Su və Melorasiya İdarəsinin yataqxanasında məskunlaşmış Quliyeva Ülkər yaşadıkları binanın necə qəzalı vəziyyətdə olduğunun görüntülərini kanalımıza göndərib. Şikayetçi yataqxanada olan bütün sakinlerin adından müraciət edərək bildirir ki, aidiyyatı qurumlar bu məsələ ilə məşğul olsunlar. Baxın, hal-hazırda otaqdan damır yağış suyu. Özünüz görürsünüz. Bərabat haldadır. Bu yağış suyu mənim evimdədir. Otağıma damır, yatdığım yerdir. Baxın, nə gündə. Görürsünüz. Belə yerdə kim qalar? Hal-hazırda çöldə yağış yağır. İçəridə yağır. Yağış suyudur. Baxın, damcılar. Görürsünüz, bərbat haldadır, tamam. Yəni problemim budur mənim. Yağış suyudur. Damır.